Peki. Peki. Ay senin ne kurban. Ay senin ne kurban. Bugün 6 yaşın tamamdır Elgün. Hamı bugün sənə sağlık diləyir. 80 il, 100 il ömür söyləyir. Kaş bilsən könlümdən sən keçənləri. İlahi bu qədər sevgi olarmış. Nəvələr övladdan şirin olurmuş. Qurban olum səni verən Allaha. Ömrümə yazılan şirin payımsan. Küsüb barışırıq gündə 100 kərə. Hamıdan gözəl deyir mənim öz nənəm. Dilində illərdir tək bir cəmahla. Ay sevda, ay sevda söyləyir Elgün. Gözündə sevincin, üzündən gülüş. Heç vaxt silinməsin, ay Elgün balam. Qəmkədər çəkilsin sənin yolundan. Hər zaman zirvədə olasan Elgün. Sanki dünən idi 6 il qabaq, dedilər bir övlad dünyaya gəlib. Şükürlər söylədim böyük xudaya, Allahın verdiyi bu gözəl paya. Ay Elgün, arzumdu həyatda balam. Heç vaxt kök sötürüb gözün dolmasın. Tanrının verdiyi bu gözəl ömrü sevinclə yaşayıb yüzə çatasan. Həyatın ən çətin sınaqlarından çıxasan alnı açıq, üzü ağ balam. Sən atana, babana arxa olasan. Səninlə fəxr edib, qürur duyaq biz. Ad günün mübarək, 100 yaşa Elgün. Ad günün mübarək, 100 yaşa balam.